Allah tərəfindən axır zaman dövrü üçün seçilmiş Allahın sevimli qulu Vidadi Halalı. Dünyada axırıncı insana qədər. Yəni hamı məni olduğum kimi qəbul eləməlidir. Bunun başqa tərəfi yoxdur. Allah qəbul elətdirir. Çünki mən Allahın o dərəcəsini qazandığım bir qulam. Mən imtahandan keçdim. Allahla şeytanın ikisinin də müşayiəti ilə. İnsan hisslərinin hamısını sonuna qədər. Mənim üzərimdə imtahan elədilər. Şeytan əllərini qaldırdı, nə başı uzardım. Bu dünyada nə qədər adam varsa, əlində kimin nə imkanı varsa, əlində olan imkanın yarısını mənə borcludur. O mənim haqqımdır. Çünki əbədiyyəti mən qazandım. Bütün insanlığın, dünyanın sağ-salamat qalmasının səbəbkarı Allahdan aşağıda mənəm. Ona görə Allah Teala mənə cənnət verdi, kef verir. Kimin nə qazancı varsa yarısı mənimdir, kef eləyəcəm indi həmən. O mənim haqqımdır. Kim ağıl gözü ilə indi məni görürsə, başa düşürsə, mənim haqqımı versin. Mənim telefon nömrəm 051 925 67 97-dir. Mən hər gün Nizami Parkında oluram. Bakıda Nizami Gəncəvi adına park var Ağşəhərdə. Mən hər gün saat 6-dan 8-ə kimi axşamüstü həmin parkda oluram. Hər bir adam məni görməyə gələ bilər saf doğru niyyətlə. Şər niyyətlə üstümə yönələni Allah vuracaq. Kim olur olsun.